Elçin Cəfərov paylaşımı ilə diqqət çəkib. Kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Dünyanın sadəcə ağ və qara rənglərdə olduğunu düşünmək çox sadə bir yanaşma ola bilər. Reallıq isə çox müxtəlif çalarlarla doludur. Axşam Az xəbər verir ki, bu sözləri müğənni Elçin Cəfərov sosial şəbəkədə yazıb. Həyatdakı vəziyyətlər, insanlar, hisslər və dəyərlər çox rənglidir. Bu rənglər müxtəlif perspektivlər, seçimlər, duyğular və təcrübələrlə zənginləşir. Dünyanı anlamaq üçün bəzən ağ və qara kimi sərt kateqoriyalardan çıxaraq bütün rəngləri qəbul etməliyik deyə Elçin paylaşımında qeyd edib.